Prezident Ali Başkomandan İlham Əliyev Silahlı Qüvvələr Günü münasibətilə Azərbaycan ordusunun rəhbər və şəxsi heyətinin bir qrupu ilə görüşüb və görüş zamanı vacib məqamlara toxunub. O, müasir ordu quruculuğu prosesində yeni mərhələnin başladığını qeyd edib. Prezident Ermənistan üçün yeni şərtlərini də açıqlayıb. Ermənistan Dağlıq Qarabağ sözünü ümumiyyətlə işlətməməli, öz qonşuları ilə normal münasibətlər qurmalı və ərazi iddialarından əl çəkməlidir. İlham Əliyev onu da qeyd edib ki, bugün Azərbaycana Ermənistan lazım deyil. Ermənistansız da Azərbaycan bölgədə istədiyinə nail olub. Qonşuları ilə bütün kommunikasiyaları qurub, enerji xətlərini çəkib, dəmir yollarını, bütün nəqliyyat layihələrini icra edib. Ermənistan ilk növbədə xahiş etməli, qonşularından icazə almalıdır ki, bu prosesə qoşulsun. Prezidentin çıxışını millət vəkili Arzu Nağıyev ilə təhlil edəcək. Hoş gəlmişsiniz Arzu müəllim. Təşəkkürəm dəvətinizə görə. Arzu müəllim, Prezident İlham Əliyev çıxışında Azərbaycanda müasir ordu quruculuğu prosesində yeni mərhələnin başladığını qeyd edib. Prezident bu məqamda hansı belə deyək, islahatlardan söhbət getdiyini bildirib? Düşünürəm ki, bugün doğrudan da Azərbaycan ordusunun 44 günlük müharibədən sonra nəyə qadir olduğunu bütün dünya ordusu öyrənməkdədir. Bilirsiniz, elə ordular var ki, onların say tərkibinin çox olmasına baxmayaraq, hər hansı bir müharibəni keçməyiblər, hər hansı bir ciddi təlimlərdə iştirak eləməyiblər. Bugün Azərbaycan ordusu 44 günlük müharibədə hibrid müharibənin informasiyadan istifadə edərək kontaktsız müharibənin nədən ibarət olduğunu da dünyaya göstərdi. Və bu, öyrənməkdədir. Eyni zamanda birinci əlliliyə daxil olan ordulardan biridir. Lakin dünya dəyişir, müasir bir dünyadır. Ona görə də hər bir orduda da yenilənmə olmalıdır. Cənab Prezidentin qeyd etdiyi əsas məqam ondan ibarətdir ki, yeni müqavilələrin imzalanması, yəni bu yeni silahların əldə edilməsi, yeni texnikanın əldə edilməsi, yəni bütün dünyada dünya standartlarına uyğun olan texnikadan əgər bugün Azərbaycan istifadə edə bilirsə, bununla deməli yeni texnikanın alınması mütləq məsələdir. Digər məsələ kadr potensialının yetişdirilməsi. Bilirsiniz, böyük sərkərdələrin də bir sözü var. Kadr potensialı ümumiyyətlə təlimlərdə yetişir. Yəni bu ən mühüm məsələlərdən biri olan döyüş ruhunun yüksəldilməsidir. Yəni bu təlimlərdən. Biz NATO standartına uyğun olan və NATO-nun ən döyüşkən ordusuna malik olan Türkiyə ilə, əgər biz bugün Türkiyə ordusu ilə biz təlimlərdə iştirak edirik, hər tərəfi istər havada, istər suda, istər quruda. Bu çox mühüm məsələdir. Düşünürəm ki, bu təlimlər davam edəcəkdir. Yeni kadr potensialı hazırlanacaq. Müxtəlif, bilirsiniz ki, dünyanın aparıcı dövlətlərinin akademiyalarında təhsil məsələsi var. Yəni, bizim kadr potensialımızın yetişməsi üçün o təlim mərkəzlərində, tədrislərdə iştirak edəcəklər. Bir də mühüm məsələdən biri say tərkibinin artırılması məsələsidir. Yəni, əgər biz NATO standartlarına uyğun, istər digər aparıcı dövlətlərin standartlarına uyğun, daha doğrusu Türkiyə standartına uyğun ordu yaradırıqsa, burada say tərkibinin dəyişdirilməsi məsələsi də mühüm amillərdən biridir. Mən düşünürəm ki, Cənab Prezident Ali Başkomandan kimi əsas ordu quruculuğu ilə bağlı verdiyi mesajlardan biri və mütləqi məhz bunlar idi. Arzu müəllim, İlham Əliyev Ermənistan üçün yeni şərtlərini də açıqlayıb, o qeyd edib ki, Ermənistan ümumiyyətlə Dağlıq Qarabağ anlayışını işlətməməlidir və öz qonşuları ilə normal münasibətlər qurmalıdır, ərazi iddialarından əl çəkməlidir. Ermənistan bu deyilənlərə əməl etməzsə, bu dövləti gələcəkdə nə gözləyə bilər? Bilirsiniz, bu Dağlıq Qarabağ məsələsi eyni zamanda bu məhfum varsa bir Aran Qarabağ məsələsi də olmalıdır. Bizim üçün bu məsələ yoxdur. Cənab Prezidentin də qeyd etdiyi kimi Qarabağ məsələsi var idi, bir regionu idi. Məhz buna görə də ermənilərin tez-tez təkrar edərək o qondarma Dağlıq Qarabağ məsələsi, qondarma Arçaq məsələsi bu söhbətlərə son qoyulmalıdır. Əgər onlar sülhü bərqərar etmək istəyirlərsə, bu ideyanı ortaya atırlarsa, hansısa ərazinin bölünməsindən söhbət gedirsə, onlar qəsdən bu Dağlıq Qarabağ məhfumu bu məsələni ortaya atır. Yəni, bildiyiniz kimi Dağlıq Qarabağ məhfumu ilə bunlar xaricdən iyanələr alıb, kilsələri vasitəsilə, diaspora təşkilatları vasitəsilə məhz bu addan istifadə edərək ki, bunların bir anklav kimi orada var, bunu belə edirdilər. Lakin bugün
Məlum məsələdir ki, bu proseslər bitdi. 44 günlük müharibədə Azərbaycan öz ərazi bütövlüyünü tam şəkildə bərpa edilməsi istiqamətində ən mühüm döyüşləri bir qalib kimi bu döyüşlərdən çıxdı. Ona görə də, bəli, Cənab Prezidentin o Dağlıq Qarabağ məfhumu yox olmalıdır prinsipi və ermənilər bunu bir daha işlətməməsi məsələsi çox mühüm məsələdir. Bundan ermənilər və ermənilərin havadarları özləri üçün mühüm nəticə çıxarmalıdırlar ki, belə bir struktur, belə bir qurum artıq Azərbaycan üçün, dünya üçün yoxdur. Birləşmiş Millətlər Təşkilatı çərçivəsində əgər bizim ərazi bütövlüyümüz tanınırsa, Azərbaycan var və onun bölgələri var. Prezident eyni zamanda qeyd etdi ki, bugün Azərbaycana Ermənistan lazım deyil. Ermənistansız da Azərbaycan bölgədə istədiyinə nail olub, qonşular ilə normal münasibətlər qurub, kommunikasiya xətlərini qurub, enerji xətlərini çəkib, dəmir yollarını, bütün nəqliyyat xətlərini o cümlədən bütün layihələri icra edib və Ermənistan ilk növbədə xahiş etməlidir və qonşularının icazə almalıdır ki, bu proseslərə qoşulsun. Bilirik ki, Ermənistan bir çox dövlətlərdən asılı vəziyyətdədir və bu dırnaqarası müttəfiqlər Ermənistana icazə verəcəklərmi bunlar reallaşdırmaq üçün? Düşünürəm ki, ilk dəfə məhz müharibədən sonra üç tərəfli bu kapitulyasiya aktı imzalanandan sonra və 11 yanvar tarixli Moskva bəyanatı olandan sonra Ermənilər özləri üçün çox ciddi bir nəticə çıxarmalıydılar. Yəni, əsas məqam ondan ibarətdir ki, kim kimə daha çox lazımdır. Və orada məlum məsələdir ki, bugün Ermənistan ciddi blokadadadır. Çox mühüm kommunikasiyalar bağlıdır. Tənəzzülə uğramış bir iqtisadiyyatı var. Miqrasiya problemləri həddən artıq çətinləşib. Yəni, köç demək olar ki, hər gün var. Bunların hamısının qarşısını almaq üçün saxta tarixlərdən istifadə edərək qonşulara qarşı hər hansı bir iraddan bir mənalı şəkildə çəkinməlidir. Ermənistan son vaxtlar tək Azərbaycana deyil, Kürdistana və digər dövlətlərə də qarşı, eyni zamanda Türkiyə qarşı ərazi iddiaları və müxtəlif emosional çıxışlarla yadda qalmışdı. Bunun qarşısının alınmasının əsas məsələsi odur ki, bəli, onlar Azərbaycanla mühüm əlaqələr yaratmalıdır, sülh sazişi imzalanmalıdır və cənab Ərdoğan Bakıda olanda bir altılıq platformalı bir mesajla çıxış etmişdi və orada da təklif olunmuşdu ki, ümumiyyətlə, regional təhlükəsizliyi əldə etmək üçün, iqtisadi problemlərin həlli üçün mütləq şəkildə bu dövlətlər bir yerdə olmalıdır. Hətta humanist addım olaraq məhz Ermənistana da bu təklif edilmişdi. Baxın, Qarabağ məsələsində görə, ümumiyyətlə, bu problemlərin çözülməməyinə görə vaxtı ilə Türkiyə və Ermənistan sərhədi bağlıydı. Bugün də bağlıdır. Bəyəm, Ermənistan-Türkiyə sərhədi açılandan sonra bu vəziyyətdən çıxış deyilmi? Bunu Ermənistan xahiş eləməlidir. Ermənistan bunu dəstəkləməlidir. Eyni zamanda Zəngəzur dəhlizi. Əgər bu dəhliz açılsa, paralel olaraq Ermənistanın özünün yükünün daşınması üçün bir imkan yaranmırmı ki, Avropaya çıxartmaq üçün və yaxud Avropadan gələn yükü qəbul etmək üçün paralel olaraq alınan qaz və digər kommunal məsələlərin həllində bu problem həll olmazmı? Olar. Eyni zamanda iş yerlərinin açılması, müxtəlif, necə deyərlər, iqtisadi proseslərdə iştirak, birgə məsələlərin yaradılması, ki, hansı dövlətlər nəsə. Yəni, Ermənistan bugün Azərbaycana, necə deyərlər, xahiş eləməli, yox, hətta yalvarmalıdır ki, bu proseslərdə Azərbaycan Ermənistana müxtəlif yardımlar və köməklər etsin, humanist addımlar atsın. Bəli, cənab prezident də qeyd etdiyi kimi, bugün ermənilər daha çox marağında olmalıdır ki, Azərbaycanla normal münasibət, sülh münasibəti qursun. Təbii ki, hələ dostluqdan söhbət gedə bilməz. Bu münasibətlərin qurulması ilk növbədə onların özünə lazımdır ki, bugün Ermənistan vətəndaşını yaranmış krizisdən çıxartsınlar. Arzu müəllim, Ermənistanın son 30 ilini təhlil etsək, indiki vəziyyəti aydın görə bilərik, nəticənin indiki vəziyyət olduğunu aydın görə bilərik. Paralellər aparsaq, bölgə dövlətləri ilə, Azərbaycanla, Gürcistanla paralellər aparsaq, nələr ortaya çıxır? Ermənistan da bunu bilir, Ermənistanın havadarları da bilir. Bugün regionda ən geridə qalmış dövlət məhz Ermənistandır. Hər bir cəhətdən, hər bir istiqamət, nə qədər iyanələrlə yaşamaq olar, nə qədər hər hansı bir datasiya ilə yaşamaq olar, nə qədər öz ərazilərində fəaliyyət göstərən iqtisadi cəhətdən
imkanı olan zavod, fabrik və digərlərini digər dövlətlərin sərmayəsi nəticəsində yaratmaq olar. Bunlar o sərmayə yatırılandan sonra onlar müəyyən qədər iş görə bilər. Demək olar ki, bugün tam şəkildə dağılmış bir ordusu var. Tam şəkildə dağılmış iqtisadiyyatı var. Yəni bunların hamısı da insanların rifahı ilə bağlıdır. İnsan əgər məvacibi yoxdursa, insan dolanışığı yoxdursa, yaşamaq səbahsı günə inamı yoxdursa, hansı dövlətdən, hansı qurumdan danışmaq olar? Bu Ermənistana xas bugün bir durumdur. Məhz buna görə də paralellər aparanda siz 88-ci ildən bura əgər bu ərafədə olan paralellərə baxsanız, Azərbaycanın da inkişafına baxın, onların da. Hər hansı bir böyük makro iqtisadi layihələrdə məhz Ermənistanın adı var mı? Təbii ki, yoxdur, olmayacaq. Hər hansı bir beynəlxalq səviyyəli layihələrin həyata keçirməsində hansısa ciddi sərmayədən xəbər var mı? Yoxdur, olmayacaq. Azərbaycanın ordu quruculuğuna da baxın, Ermənistanın ordu quruculuğuna baxın. İstər digər dövlətlərlə də paralel olaraq bunu müqayisə etmək olar. Yəni, özləri bunu dərk eləməlidir ki, özlərini təcrid vəziyyətə salmaqla onlar istər regionda, istər ümumiyyətlə beynəlxalq səviyyədə, istər müstəqil dövlətlər birliyi səviyyəsində olsun, hər yerdə ən sonuncudurlar. Məhz buna görə də düşünürəm ki, müqayisədə Ermənistan və digər dövlətlər, o cümlədən Azərbaycanla bu heç müqayisəyə gəlməz. Cənab Prezident də öz çıxışında, əgər doğrudan da gələcəkdə Ermənistan vətəndaşı öz rifahını düşünürsə, bu prosesləri ciddi analiz edib özləri üçün nəticə çıxarmalıdır. Sizcə qalib gələn Paşinyan bunu nəzər alacaqmı? Mən düşünürəm ki, Paşinyan digərlərinə baxanda müəyyən qədər mütərəqqi bir siyasətçiyə bənziyir. O da ondan ibarətdir ki, ondan əvvəl gələnlər, olanlar ümumiyyətlə Ermənistanı tam şəkildə məhv edib. Bu son 3 ildə də çalışırlar ki, keçmiş nə qədər ağır şərtlər olubsa onu Paşinyan hakimiyyətinin üzərinə qoysunlar. Son 3 ilə həm məqlubiyyəti, həm iqtisadiyyəti, həm siyasəti. Lakin Paşinyan əgər doğrudan da öz vətəndaşını fikirləşirsə, ilk növbədə o həm delimitasiya, həm demarkasiya getməlidir sərhədlərin məsələsində. Sərhəddin də məsələsində bilirsiniz ki, bizim aramızda hər hansı bir, necə deyərlər, komissiya yoxdur. Bugünkü gün GPRS, köhnə xəritələr vasitəsilə biz öz sərhədlərimizi bərpa edirik. Bu komissiyanı da yaratmalıdır. Cənab Prezident də öz çıxışında bunu qeyd etməlidir və çalışmalıdır, sülh sazişi olsun. Bundan sonra artıq Paşinyan öz iqtisadi problemlərini həll etmək üçün kommunikasiyaların açılmasına getməlidir. İstər Zəngəzur dəhlizi, istər Qazax istiqamətdən, digər istiqamətdən bütün bunları dərk etməlidir. Və düşünürəm ki, onun başqa çıxış yolu da yoxdur. Çünki elə məsələlər var ki, artıq bu Ermənistan səviyyəsində həll olunmur. Yəni, bu beynəlxalq səviyyəli müqavilələrdir, eyni zamanda insan haqlarıdır və digər məsələlərdə Ermənistan Paşinyan bu addımları atmalıdır. Və bir də ki, bu Qarabağda qalmış tört öküntü separatçılarla bağlı ciddi qərar qəbul etməlidir. Yəni, bir mənalı şəkildə istər Quldurbaşı Araya Karutsunyan digərlərindən bağlı çox ciddi, konkret addımlar atmalıdır ilk növbədə Ermənistan. Təbii ki, lazım gələndə biz öz addımımızı da atacaq, hər bir məsələni də öz yoluna qoymağa bizim imkanımız və iqtidarındayıq. Ona görə də Paşinyan bu məsələlərdə, yəni həm iqtisadi, həm siyasi, həm hərbi, həm mənəvi, mədəni məsələlərdə bu problemlərin həllinə yönəlmiş siyasət yürütməlidir. Arzu, mən ikinci Qarabağ müharibəsi ədalətin, qürurun, ümili ləyaqətin, Azərbaycan xalqının əyilməz ruhunun təntənəsi oldu. Bunda Prezident qeyd elədi çıxışında. Və bilirik ki, bu qələbə Azərbaycan xalqının Ali Baş Komandan ətrafına sıx birləşməsi, o cümlədən Azərbaycan ordusunun misilsiz şücayəti nəticəsində əldə olunub. Və belə deyək də, bu bizə müharibə vaxtı, 44 günlük müharibə vaxtı siyasi dəstək verən ölkələr, dost ölkələr də oldu və əlbəttə ki, qərəzli münasibət göstərən riyakar ölkələr də oldu. Bu tarixi ədalətin bərpasında bu dost ölkələrin mövqeyi ilə danışaq. Düşünürəm ki, 44 günlük müharibədə cənab prezident o qədər ciddi informasiyalar verdi ki, eyni zamanda bütün yadınızda da hamı onun Twitter səhifəsinin
çox səbirsizliklə gözləyirdi və burada da hansı dövlətlərin bizim yanımızda olmasını o dəfələrlə qeyd etdi. Baxmayaraq ki, bir sıra dövlətlər hətta havadarlar vasitəsilə o alınan müsahibələrdə də çalışırdılar ki, müxtəlif suallar versinlər, lakin onun da qarşısını hamısı alınırdı. Və düşünürəm, bugün artıq işğaldan azad olunmuş ərazilərdə hətta iqtisadi layihələrin yerinə yetirilməsində həmin o dost dövlətlər bizim yanımızdadır. Və o riyakar və digər dövlətlər də çox çalışır ki, buraxdığı səhvlərə yenidən baxsınlar, düzəltsinlər. Düşünürəm ki, biz haqq yolunda idik və biz müharibəni siz də qeyd etdiyiniz kimi qətiyyətli Ali Baş Komandan, eyni zamanda rəşadətli Azərbaycan ordusu və şəhadəti şərəf sayan Azərbaycan xalqının vəhdəti hesabına əldə etmişik. Və bu haqqı heç kim bizdən ala bilməz. Biz dostumuzu da tanıdıq, düşmənimizi də, onların havadarlarını da. Və bugün həmin qeyri-riyakar, eyni zamanda dost dövlətlər bizim yanımızdadırsa, deməli, biz doğrudan da bu məsələlərdə həmişə haqlı olmuşuq. Arzu müəllim, qısaca sonuncu sualımı vermək istəyirəm. Üç tərəfli bəyanatdan sonra artıq bir neçə dəfə atəşkəsin pozulduğunu şahidi oluruq və bugün də Kəlbəcər istiqamətində pozulub. Ermənistanın məqsədi nədir? Mən düşünürəm ki, seçkilərə qədər bu proseslər davam edəcəkdir. Çünki eyni zamanda Ermənistanın baş qərargahında, ordu baş qərargahında da problemlər var idi. Müxtəlif revanşistlər, eyni zamanda müxtəlif radikal liderlər çalışırdı ki, bir xaotik vəziyyət yaransın, hətta seçkilər də ləv olunsun. Lakin bugün atəşkəsin pozulması düşünürəm ki, and içmə prosesindən sonra, nə vaxt ki, Ali Baş Komandan artıq öz yerində oturacaq ermənilərin, ondan sonra artıq başqa bir etap başlayacaq. Nə qədər ki, bu sərhədlərin delimitasiyası, demarkasiyası məsələsi gecikir, bunlar çalışacaq ki, bu proseslərə mani olsunlar. Lakin bunun da ömrü çox ilə azdır, elə bir çox qalmayıb. Oldu, təşəkkür edirəm. Siz sağ olun, minnətdaram, sağ olun. Qonağımız millət vəkili Arzu Nağıyev idi. Biz Prezident Ali Baş Komandan İlham Əliyevin Silahlı Qüvvələr Günü münasibəti ilə Azərbaycan ordusunun rəhbər və şəxsiyyətinin bir qrupu ilə görüşü zamanı toxunduğu məsələləri müzakirə edirdik. Görüşənədək.